Çox maraqlıdır əzizlərim. Sizə bu günləri göstərdiyim və tanış etdiyim sizi bir faktla tanış edim ki, görəsiniz ki, burada nələr baş verir, nə qədər öz başınalıqdır. Bax, gördüyünüz bu ərazi Xəzər rayonunun Şüvalan qəsəbəsinin Mayak yolu deyilən ərazisidir. Hansı ki, burada 95-ci ildən mən və bacanağım, deməli, 6 sot adama yerimiz var. Bizə bağ bostan sahəsi kimi buranı veriblər, istifadə eləmişik. Biz burada tikinti eləyəndə bizə gəlib dedilər ki, siz çıxarış almamış, burada tikinti eləyə bilməzsiniz. Ölkə rəhbərliyinin nümayəndələri buradan keçir, bağa gedirlər, gəlirlər və burada tikinti aparanda narahatçılıq yaranır. Və biz də o tikintini eləyə bilmədik. Həm maddi imkan olmadığından, həm də digər məsələlərə görə bizə bunu dəfələrlə dedilər ki, gəlin bizə hörmət eləyin, filan qədər verin. Keçmiş icra başçısının dövründə biz bunu demək eləyə tikə bilmədik. Gördüyünüz o hasar ki, yolun qırağında o tikilən hasar, biz 10 il bundan qabaq həmən hasarı tikmişik. Yoldan da 6 metr aralı həmən hasarı tikmişdik. O hasarı qəsəbə nümayəndəsi ilə icra nümayəndəsi, icra hakimiyyətinin nümayəndələri gəlib sökdülər. Və neçə müddət bundan sonra biz əmlaka müraciət elədik və hər ikimiz əmlakdan bu yerə çıxarış almışıq. Çıxarış alandan sonra bu il aprel ayının 3-də, 2-də biz burada olmuşuq. 3-də görmüşük ki, aşağı bizim yerimizdən biraz aşağıda daş dökülüb, tikinti aparmaq istəyirlər. Ora bizim yerimiz olmadığından heç maraqlanmamışıq. Demişik ki, kimdir, qonşudur, tikir, Allah xeyir versin. Amma aprel ayının 4-dündən, karantin elan olunandan biz evimizdə oturanda 20 gün müddətinə gördüyünüz bu möhtəşəm, yəni 37 sot ərazini 20 günün içərisində yüksək səviyyədə hasara alıblar və burada ağaclar tez bazar bastırıblar. Bu yanmış ağacları görürsünüz. Bunları bastırıblar və bizim yerimizi zəbt ediblər. Bu da bizim tərəfimizdən bu yeri zəbt edənləri neçə gündür axtarırıq. Onlara müraciət edirik. Qəsəbə nümayəndəsi deyir ki, gedin oranı bir general, yüksək vəzifədə işləyən bir generalın adamları general işləyib. Mən onun adını çəkə bilmərəm. Gedin, siz sənədiniz əlinizdə var, gedin şikayətinizi. Əmlaka rəsmi şikayət eləmişik Əmlak Komitəsinə. Əmlak Komitəsinin burada yaşayan əməkdaşları, bu yeri tikən, hörmətli generalın bağında olan bir, deməlisi, bağa baxan, bağbanın əli ilə tikilən, tikilibdir. Və həmən yeri də bu rayonun əmlak nümayəndələri, əmlakında işləyən nümayəndələr bu yeri veriblər, deməlisi, bu adamlara, satıblar bu adamlara. Sənədsiz buranı tikiblər, karantin dövründə tikiblər bizim xəbərimiz olmadan 20 gün içərisində. İndi biz müraciət edirik, bizə müxtəlif bəhanələr gətirirlər, müxtəlif sözlər deyirlər. Baxın, görün, bu ölkədə nə qədər qanunu pozan var, nə qədər dövlətin qoyduğu qanunlara hörmətsizlik eləyənlər var. Siz deyin, biz bunlarla nə edək, nə mübarizə aparaq, nə cür eləyək ki, biz öz haqqımıza nail olaq.